Bugün servisimizə gələn daha bir iPhone 11'in təmirini həyata keçiririk. Gördüğünüz kimi telefonun ekranı, arxa şüşəsi və platası yararsız hala düşür. Gəlin baxaq, müştərimizin şansına qədərdir. Ustamız təmirə başlayır. Gördüğünüz kimi təmir uğurla sona çatdırılır və sonda telefonun korpusu, ekranı yeni orijinal korpus və ekranla əvəz olunur və plata tam təmir olunur. Müştərimizə xeyirli olsun. Təmir Sayfon Servis Mərkəzi Quba.